بسم الله والحمد لله والصلاة والسلام على رسول الله أما بعد. Değerli qardaşlarım və bacılarım, sizləri Allahın salamı ilə salamlayır və Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu deyirəm. Və sizlərə Şeyx Süleyman Ər-Ruheyli Həfizahullahın dərslərindən götürdüyüm bu faydanı çatdırmaq istəyirəm və dinləyən hər bir şəxs üçün Allah subhanahu və tealədən faydalı olmasını diləyirəm. Şeyx Həfizahullah buyurur ki, İmam Malikin gözəl kəlamlarından Allah ona rəhmət etsin, deyir ki, dörd tip insandan elm götürülməz. Səfihlik nümayiş etdirən səfihdən. Hətta o, insanların ən çox rəvayət edəni olsa belə. Öz bidətinə dəvət edən bidətçidən. İnsanlarla danışdığı zaman yalan danışandan. Salih, abid və fəzilət sahibi olsa da, danışdığını əzbərləməyəndən, yəni qorumayandan. Dörd nəfərdən elm götürülməz. Səfihliklə tanınmış səfihdən, boşboğazdan və səfihlik nümayiş etdirəndən. Veriliş kanallarında göründükdə, elm tələbəsinə layiq olmayan səfih kəlimələr və davranışlar izhar etdirən bəziləri kimi. Bu isə ona nisbətdə səfihlikdir. Bu alim olsa belə ondan ilm götürülməz. Bəs əgər alim olmasa necə? Lakin o alimliyədir, səfihdir, özünü alim kimi göstərir. Ondan ilm götürülməz və ondan haqq gəlməz. Bidətinə və öz havasına dəvət edən bidət sahibi bidətçi. Bəs əgər onda bu cəm olubsa, öz havasına dəvət etdiyi halda və Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsinə nifrət edirsə necə? Bu isə yalnız öz bidətinə dəvət edən bidətçidən daha çirkindir. İnsanlarla danışdığı zaman yalan danışandan, insanlar arasında yalancı kimi tanınan, rəvayətdə yalan danışmasa belə, lakin insanlar arasında həmişə yalan danışan kimi tanınır. Həqiqətən o yalancıdan xeyir gəlməz. Salih, abid, fəzilət sahibi dindar. Lakin o nə danışdığını bilmir. İlmi qorumur. Dindarlığı, xeyirliliyi və təqvalı olmağı ilə yanaşı ilmi qorumur. Belələrindən elm götürülməz. Çünki bu, böyük xələl gətirir. Bəs bu dörd şey cəm olan kəsdən necə? Səfih olan, öz havasına dəvət edən bidət sahibi olan, yalancı olan, elmi qorumayan, hətta salih birisi olmasa belə, qəsd olunan sifət odur ki, o elmi qorumur. Ondan necə elm götürülsün? Şək yoxdur ki, ondan ilm götürmək, fətva götürmək və onun kəlamını haqqa və dinə nisbət etmək doğru deyildir. Bu isə İmam Malikin, Allah ona rəhmət etsin, o zamanda dediyi kəlamıdır. Bəs insanların çoxunda Allah qorxusunun azaldığı və dindarlığın incəldiyi indiki zamanda necə? Allah Əzzə və Cəlləyə həmd olsun ki, xeyir mövcuddur. Subhanəkə Allahümma və bihəmdik və əşhədu ən lə iləhə illə ənd və əstəğfirukə və ətubu iləyik. Əndə kəthirin minən nəs və rəqqət fihid diyanə və ən kənəl xeyru mövcudən bihəmdilləhi Əzzə və Cəlləyə.